bildiririk ki, 20 ildən artıqdır ki, Azərbaycan siyasi hakimiyyəti ələ keçirilmiş Yeni Azərbaycan Partiyası və Əliyevlər rejimi ölkədə beynəlxalq hüquq normalarına, o cümlədən demokratik prinsiplərə məhəl qoymaraq avtoritar və totalitar rejimi xarakterizə edən bir sistem yaratmışdır. Yaradılan bu rejimin nəticəsində hakimiyyətin bütün qolları tam mənimsənilmiş, qanunvericilik və məhkəmə hakimiyyəti müstəqilliyi minimuma endirilmişdir. Həmin rejim bu müddətdə 1995, 2002, 2009, 2016-cı illərdə ölkə konstitusiyasını dəyişiklik etmiş demokratik dəyərlər sıradan çıxarılmışdır. Bu dəyişikliklər nəticəsində proporsional seçki sistemi ləğv edilmiş, Milli Məclisin sədri ölkənin ikinci şəxs statusundan məhrum edilmişdir. Prezident səlahiyyətləri müddəti 5 ildən 7 ilədək artırılmış, bir şəxsə dəfələrlə prezident seçilmə hüququ verilmişdir. Bundan savayı ölkədə illərdir tənqidi fikirlərinə görə həbs edilən, işgəncə görən və digər təzyiqlərə məruz qalan jurnalist, müxalifət nümayəndələri və partiya üzvləri vardır. Bugün Azərbaycanda 165-ədək siyasi məhbus olması beynəlxalq icmaiyyətə məlumdur. Halbuki Azərbaycan Avropa Şurası və digər beynəlxalq qurumlar qarşısında götürdüyü öhdəliklər vardır. Söz və ifadə azadlığının təmin edilməlidir. İctimai nəzarətin həyata keçirilməsinə şərait yaradılmalıdır. Azad və ədalətli seçkilərin keçirilməsinə təmin edilməlidir. Mülkiyyət hüququnun toxunulmazlığı təmin edilməlidir. İşgəncə və qeyri-insani rəftar aradan qaldırılmalıdır. İnsanların məhkəmələrdə özlərini ifadə etmə imkanları yaradılmalıdır. Siyasi baxışlarına görə təzyiqlər aradan qaldırılmalıdır və s. Azərbaycan xalqı yuxarıda göstərilən və öhdəlikləri yerinə yetirmədiyinə görə insan hüquqları pozulması hallarını dayandırmağı, siyasi məhbusların azad edilməsi ilə bağlı dərhal addım atmağa və bir sözlə beynəlxalq hüquq normalarının çərçivəsində üzərinə düşən vəzifələri yerinə yetirməyə dəvət etməlidir. Hesab edirik ki, bu cür çağırışlar Azərbaycan hökuməti qarşısında tövsiyə xarakteri yox, sərt tələb kimi qoyulmalıdır. Deməli, biz Almaniyada yaşayan Azərbaycan vətəndaşları Azərbaycandakı söz azadlığına qarşı aparılan siyasəti qınayırıq. Son illərdə media və siyasi ictimai fəallara qarşı müəyyən böhtan xarakterli maddələrlə cinayət işi açaraq onlara susturmağa çalışırlar. Onları həbsə salaraq siyasi fikirlərinə görə illərlə dünyadan təcrid edirlər. ABŞ, Avropa, eləcə də beynəlxalq təşkilatların bəyanatlarına və qərarlarına məhəl qoymurlar. Ölkədə artan məmur özbaşınalıq, korrupsiya, iqtisadi tənəzzül, sosial problemlər həllini tapmaq əvəzinə etiraz edən vətəndaşları, media nümayəndələrini və siyasiləri təqib edir, şərlər həbs edirlər. Ölkədə qaçanların sayı günü-gündən artır. Əsasən, savadlı gənclərin Amerika, Avropaya üz tutması onların Azərbaycanın gələcəyinə ümidlərinin olmamasıdır. Bu da ən acınacaqlı durumdur. Çünki ölkədən savadlı gənclərin getməsi gələcəkdə kadr çatışmamazlığına gətirib çıxardacaq və ölkə tamamilə məhvə sürüklənəcək. Artıq 2000-ci ildən bu proses başlanıbdır. Biz söz azadlığına qarşı Azərbaycanda aparılan təqibləri dərhal dayandırmalı, siyasiləri həbsxanalardan azad edib onlara fiziki və mənəvi zərərə görə dəyən ziyana görə təzminat verilməsini tələb edirik. Freiheit für die politische Gefangene. Freiheit für die politische Gefangene. Stop Diktator. Stop Diktator. Stop Terrorismus. Stop Terrorismus. Azərbaycanda da deyə, rədd olsun diktatura. Rədd olsun diktatura. Bütün siyasi məhbuslara azadlıq. Bütün siyasi məhbuslara azadlıq. Ölkədə söz azadlığı təmin olunsun. Ölkədə söz azadlığı təmin olunsun. İlham Əhmədov azadlıq. Fuad Qəhrəmanlıya azadlıq. Fuad Qəhrəmanlıya azadlıq. Əfqan Muxtarlıya azadlıq. Azadlıq! Gözəl Bayramlıya azadlıq! Gözəl Bayramlıya azadlıq!
Mehman Əliyeva azadlıq. Mehman Əliyeva azadlıq. Mehman Hüseynova azadlıq. Mehman Hüseynova azadlıq. Seymur Həziyə azadlıq. Seymur Həziyə azadlıq. Və bütün dünya tərəfindən tanınan 165-dən çox siyasi məhkumlara azadlıq. Müfərova azadlıq. Müfərova azadlıq. Fikrət Fələməzoğluya azadlıq. Fikrət Fələməzoğluya azadlıq. Əziz Orucova azadlıq. Əziz Orucova azadlıq. Talib Bağırzadiyə azadlıq. Talib Bağırzadiyə azadlıq. İlkin Üstəmzadiyə azadlıq. İlkin Üstəmzadiyə azadlıq. Fray Bayram. Fray Bayram. Fray Giyas. Fray Giyas. Fray Seymur. Fray Seymur. Rədd olsun İlham Əliyev. Rədd olsun İlham Əliyev. Rədd olsun İlham Əliyev və sülaləsi. Rədd olsun İlham Əliyev və sülaləsi. Baş alıb gedir. Siyasi məhbusların ailələrinə və özlərinə qarşı təzyiqlər son həddə çatıb. Buna dözməyərək vətəndən didərgin düşmüş Azərbaycan oğulları öz fikirlərinə görə ailələri təqib olunur. Biz İlham Əliyev rejimindən tələb edirik ki, Azərbaycanda azad sözün, azad medianın və deməli hüququn aliliyini, yəni Azərbaycan Respublikasının konstitusiyasını öz istədikləri kimi gündə dəyişmək yolunu yox. Konstitusiyanın 95-ci ildə qanun qəbul olunduğu kimi riayət olunmasını tələb edirik. Biz sadəcə olaraq diktatorasız, korrupsiyasız, deməli, uşaqlarımızın gələcəyi üçün gözəl bir dövlət istəyirik. Bizim tək istədiyimiz Azərbaycanda diktatorasız, rüşvətsiz, gözəl təhsilli bir dövlət olmağını tələb edirik. Bura gəldiyinizə görə hər birinizə təşəkkür edirik. Biz bütün demək olar ki, siyasi məhbuslara, mən öz adımdan və deməli, bütün jurnalistlərə azadlıq tələb edirəm. Sağ olun, təşəkkür edirəm. Siyasi məhbuslara, bildiyiniz kimi, həbsxanalarda çox böyük işgəncələr verirlər. Bundan birində onu deyə bilərik ki, Abbas Hüseynova verilən işgəncə bir ölkədəki, bir dövlətdəki onun günahsız həbsxanada yatan bir məhbusun çarmıxa çəkirlər. Mən elə gəlir ki, bundan böyük alçaqlıq, bundan böyük şərəfsizlik ola bilməz. Tək Abbas Hüseynov yox, bir neçə günahsız siyasi məhbuslarımıza belə işgəncələr edirlər. Abbas Hüseynova azadlıq. Abbas Hüseynova azadlıq. Talib Bağırzadəyə azadlıq. Talib Bağırzadəyə azadlıq. İlqar Məmmədova azadlıq. İlqar Məmmədova azadlıq. Əziz Orucova azadlıq. Əziz Orucova azadlıq. Mehman Hüseynova azadlıq. Mehman Hüseynova azadlıq. Gözəl Bayramlıya azadlıq. Gözəl Bayramlıya azadlıq. Bütün siyasi məhbuslara azadlıq. Bütün siyasi məhbuslara azadlıq. Siyasi məhbuslara azadlıq mitingi iştirakçıları tərəfindən müraciət. İkisi, sentyabr 2017-ci il Duisburg, Almaniyada təşkil olunmuş mitingin mövzusu. Bildirmək istəyirik ki, 20 ildən artıqdır ki, Azərbaycanda siyasi hakimiyyəti ələ keçirmiş, yəni Azərbaycan partiyası və Əliyevlər rejimi ölkədə beynəlxalq hüquq normalarına və normalarına, o cümlədən demokratik prinsiplərə məhər qoymayaraq, avtoritar və totalitar rejimi xarakterizə edən bir sistem yaratmışdır. Yaradılan bu rejimin nəticəsində hakimiyyətin bütün qolları tam mənimsənilmiş, qanunverici bir məhkəmə hakimiyyətin müstəqilliyi minimuma indirilmişdir. Hakim rejim bu müddətdə 1995, 2002, 2009, 2016-cı illərdə ölkə konstitusiyasına dəyişiklik edərək demokratik dəyərlərin sıradan çıxarılmasını təmin etmişdir. Bu dəyişikliklər nəticəsində seçki sistemi ləğv edilmişdir. Milli Məclisin, yəni parlamentin sədri ölkənin ikinci şəxs statusundan məhrum olmuş, prezidentin səlahiyyət müddəti 5 ildən 7 ilə artırılmış, bir şəxsə dəfələrlə prezident olmağa səlahiyyət tanınmış, mülkiyyət hüququnun toxunulmazlığı təminatı itirilmiş, vitse-prezidentlik statusu yaradılmış, hətta ölkə başçısının xanımı birinci vitse-prezident kimi səlahiyyətcə ölkənin ikinci şəxsi olmuşdur. Bundan savayı ölkədə illərdir tənqidi fikirlərinə görə həbs edilən, işgəncə görən və digər təzyiqlərə məruz qalan jurnalistlər, müxtəlif siyasi partiya üzvləri, qeyri-hökumət təşkilatlarının nümayəndələri və müstəqil mövqeyli vətəndaşlar var.
Bu gün Azərbaycanda 165-ə dək, hətta daha çox siyasi məhbus olması beynəlxalq ictimaiyyətə məlumdur. Halbuki Azərbaycan Avropa Şurası və digər beynəlxalq qurumlar qarşısında götürdüyü öhdəliklərə görə söz və ifadə azadlığını təmin etməlidir. İctimai nəzarətin həyata keçirilməsinə şərait yaratmalıdır. Azad və ədalətli seçkinin keçirilməsi təmin edilməlidir. Mülkiyyət hüququnun toxunulmazlığını təmin etməlidir. İşgəncə və qeyri-qanun insani rəftar aradan qaldırılmalıdır. İnsanların məhkəmələrdə özlərini ifadə etmə imkanları yaradılmalıdır. Siyasi baxışlara görə təzyiqlər aradan qaldırılmalıdır və s. Hörmətli Nəcər xanım, Azərbaycan yuxarıda göstərilən öhdəlikləri yerinə yetirmədiyinə görə insan hüquqlarının pozulması hallarını dayandırmağa, siyasi məhbusların azad edilməsi ilə bağlı dərhal addım atmağa, bir sözlə beynəlxalq hüquq normaları çərçivəsində üzərinə düşən vəzifələri yerinə yetirməyə dəvət edilməlidir. Hesab edirik ki, bu cür çağırışlar Azərbaycan hökuməti qarşısında tövsiyə xarakteri yox, sərt tələb kimi qoyulmalıdır. Bu oxuduğum müraciət Almanya Federativ Respublikasının kansleri Angela Merkel-ə Azərbaycan səfirliyinə də təqdim eləmək olar hətta tərcüməsini. Almanya Bundestagına, BMT-yə təqdim olunacaq, ancaq alman dilində. Kim istəyirsə, bu yazılan müraciətin altında adını, soyadını yazıb, hətta telefonunu da istəyən qeyd eləyə bilər. Bu, yəni Azərbaycanda olan özbaşınalığa yox deməkdir. Kim istəyir, buyurub imza atıb adını yaza bilər. And what's the government? They don't do anything. They just put them to the prison. That's all. And they don't let them to go outside to be free from freedom. That's why it's for us a big problem. Those are political prisoners. Yes. They have an idea. Yes, we can't say anything in Azerbaijan. If we will say something abroad, and they will take us to the prison. That's why we want to our friends, to everybody there in Azerbaijan, to be free. That's why we are here. For our citizens, for our friends. We just don't want Heydar Aliyev, the president of Azerbaijan. We will respect our thoughts. Es gibt in Azerbaijan 160 politische Flüchtlinge. Ja. Ja.